Salam dəyərli izləyicilərimiz, xoş gəltdik hər birinizə. Bu gün sizlərə Masazır qəsəbəsində şok maketin arxasında 2 mərtəbəli, mərtəbə arası monolit betonla təchiz olunmuş 4 otaqlı həyət evimizi ilə mən sizi tanış edəcəm. Evimizin xarici görkəmidir, həyət yanı sahəsidir. Evimizdə bəzi tamamlanma işləri qalıbdır. 569 nömrəli avtobus xəttinin 20 metr məsafəlində yerləşirimiz. Həf yan sağ tərəfsə rahatlıqla 3-4 avtomobil belə şəkildə daxil ola biləyib. Burada da əlavə torpaq sahəsi saxlanıb ki, ağac kök əkilməsi üçün. Fasada təsəvvüfka emsiyadır, tamet daşlar döşəlmədir. Mərkəzi kanalizasiya sistemi tropuna qədər mövcuddur. Evimizin giriş qapısıdır. Evimiz üç daş küs üzərində inşa edilibdir. Evimizin sol tərəfinə rahat şəkildə keçmək mümkündür. 2 metrə yaxın torpaq sahəsi saxlanılıb ki, qordo da hərəkət etmək üçün gördüyünüz kimi belə bir məsafə saxlanılıb. Üz üzə mir giriş və vasitədir. Mərkəzdə arasın monolit betondur, dəyərlidir izləciləriniz. Belə bir xarici görünüşə malikdir. Həyat yanı sahəsi ətraf tam yaşayışlı olan evlərdir. Sənəd qutçada bir başa material qaydada alıq çatqı olmacaq. Burdu da gördüyünüz kimi qaz xətti, elektrik, kombi xətləri çəkilib. Bu hissədə quraşdırılacaq. İndi isə vaxt itmədən evimizin çərsiyi ilə məhsuz yopundan tanış edim. Bir daha nəzərinizə çatdığım kimi bizdə təmir və təkmilləşdirmə işləri qalıbdır. Evimizin giriş yolunun hissəsindəyik. Sağ tərəfdə ikinci mərtəbəyə qalxan pilləkənimiz, sol tərəfdə qonaq otağımız, mətbəximiz və hamam otağı sanata qovuşaqımız. İlk öncə mən sizə evimizin qonaq otağı ilə tanış edim. Belə bir qonaq otağıdır. Görürsünüz ki, tavanı da avall fiqurlarla yığılmadır. Köşə rəğübüdür. Kombi xətləri çəkilib, döşəməsi laminat döşəmədir. Pəncərələr ağ pəncərələrdir. Günəş şüaları yetərincə qonaq otağımıza düşür. İndi isə batımdan digər otaqları ilə mən sizi yaxına tanış edim. Burada da dəyərlidir. Təkcə altı kladovka üçün nəzərdə tutulub ki, bunlar arxivlarla qurulacaq. Bu hissədə yerləşir bizim hamam otağımız. Və geniş birlə bir mətbəximiz döşəməsi mərmər granitlə döşəmədir, isti polmaq təchiz olunubdur. Burada da dəyəri izləyəzlərimiz tavanı gördüyünüz kimi abal fevral çıpanla yığılmadır. Mətbəximiz demək olar ki 20 22 kvadratdır. Burada da bütün kommunikasiya xətləri çəkilibdir. Burada da gördüyünüz kimi kolektor sistemi bu sistem çəkilibdir. Nə bel arasında mərmər kranitdir. Mətbəximiz də demək olar ki qonaq otağının əin ölçüsüdür. Mətbəx yerlərimiz genişdir. Burada da TV interdənə qədər çəkilibdir. İndi isə baxdıq fermadan evimizin ikinci mərtəbəsinə məscid xanalı tanış edim. Evimiz ümumilikdə 4 otaqdan ibarətdir. Pləkəndə taxta, pləkəndir. Buradan da gördüyünüz kimi dəyərliz əzələrimiz mərtəbələr arası monolit betondur. İkinci mərtəbədə bizim Üç yataq otağımız, hamam otağımız və divanımız. Bura birinci yataq otağımız. Yəni, Qonaq otağını istəyirəm. Mətbəxlə eyni ölçüdə bir gördüyünüz kimi geniş belə bir yataq otağımız. Bu hissədə yəni, hamam otağımız mövcuddur. 2-ci mərtəbədə də hamam otağımız. Burada yataq otağımız, ümumi lükdə 150 kvadratdır və sonuncu yataq otağımız. Və dəyərli izləyicilərimiz, bu gün Seyvana çıxışıq. Bir daha nəzərinizə çatdım ki, evimizdə təmiratdan hallanma işləri qaldır. Burda balanskar olacaq, metafor vurulacaq, pərakəndələrin balansları yığılacaq. Burdan da dəyərli izləyicilərimiz duz gölünə bir başqa panoraması var, gördüyünüz kimi. 569 nömrəli avtobus xəttinin tam yaxalanda yerləşir. Ətraf tam yaşayışlı olan evlərdir. Evimizin qiyməti 90 min manatla satışa çıxılıb. Real müştərilərinizə endirim alınacaq. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə iki növdə siz tanış ola biləsiniz.